Adım anam xanımdır. Qız vaxtı atam gildə olanda toxumuşam bunları. Bu kənd adı nədir? Zarat Xeyvəli. Aha, və sizin ata bu kənddənsiz, ata evi buradaydı. Aha. Bəs bunlar haqqında nə deyə bilərsiniz? Bu corabın naxışları adı nədir? Qızıl güldü, bax, bunlar qızıl güldü. Bunlar da qirələpə. Qirələpə. Bəs bu nədir? Bu da qirələpə deyilə. Çox sağ ol, nənə. Sən də sağ ol.